Hazırlayırsınızsa artıq uzun müddətdir ki, mən sizə ingilis dilinin öyrənilməsində dinləmənin əhəmiyyətindən danışıram. Mənə bu çoxlu suallar da gəlir ki, bəs readingin, yəni oxumanın heç bir əhəmiyyəti yoxdur. Təbii ki, oxumanın kifayət qədər əhəmiyyəti var. Lakin mən düşündüm ki, bugünkü videoda sizə hər iki bacarığın, yəni həm dinləmə, həm də oxumanın konkret olaraq hansı punktlarda bizə yardımcı olduğunu sizə bölüşməkdir. Başlayaq dostlar, mən listinglərə çoxlu danışmışam. Amma baxın, konkret olaraq listinin bizə necə fayda verə bilər? Sualı versəniz, mən sizə bu cür cavab verərdim. Birincisi, listinin bizə imkan verir ki, biz birbaşa dinləyərkən dil daşıyıcısını dinləyək. Yəni, qulağımızı, deyək ki, elə beginner level-dan, sıfırdan dil daşıyıcısının danışığına öyrəşdirək. Və proses əslində belə də olmalıdır, dostlar. Biz bəzən dərs alanda bizim müəlliməmiz və yaxud da bizə dərs deyən hər hansısa bir insan ingilis dili daşıyıcısı olmaya bilər. Bu çox normaldır. Çünki biz heç birimiz, belə deyək də, İngiltərədə və yaxud da ki, ana dil ingilis dili olan ölkələrdə yaşamırıq. Amma mütləq şəkildə şərtdir ki, sizin işləyəcəyiniz materiallar birbaşa olaraq dil daşıyıcıları tərəfindən hazırlansın. Və listeninglərdən birbaşa olaraq siz onları dinləyəsiniz. Çünki dilin zaten məqsədi budur. Biz hər hansısa bir dili öyrənəndə həmin ölkədə olan insanlar necə danışır, o şəkildə danışmaq istəyirik. Ona görə də birinci punktda listening sizə tələffüz qaydası, yəni pronunciation dediyimiz tələffüz qaydasının yaxşılaşmasında sizə kömək edəcək. Yəni, siz o qədər qulaq asacaqsınız ki, bir müddətdən sonra artıq istəmədən belə onlar kimi danışacaqsınız. İkinci məsələ, listeningin bizə gətirdiyi fayda ondan ibarət ki, dostlar, biz bilirik ki, ümumiyyətlə, hər hansısa bir dildə danışanda o dilin özünə məxsus bir melodiyası var idi. Yəni, baxın, mən sizinlə hal-hazırda danışanda bəzən bəzi cümlələrində qalxış edirəm, bəzi cümlələrində düşüş edirəm, bəzi cümlələrində pauza edirəm. Bax, bu dilin musiqisidir. İngilis dilində isə bu məqamlar xüsusilə çoxdur. Elə siz görərsiniz ki, məsələn, bir ingilis danışanda müəyyən yerlərdə stop eləyir, müəyyən yerlərdə pauza eləyir, müəyyən yerlərdə vurğunu çox güclü vurur, stressing deyirik biz buna, ki, yəni fikrini daha da gözə çatdırsın. Bax, bu məqamlar, yəni stressing, yəni heca dediyimiz rhythm, yəni dilin ritmi, bax, bu məsələlərdə dinləmənin əvəzsiz rolu vardır. Ona görə də mən daima tələbələrə deyəndə ki, təkrar-təkrar listening edin. Məqsədim də budur. Əgər biz bir neçə gün eyni listeningi başa düşməyə çalışırıqsa, bir neçə gün də orada istifadə olunan bütün cümlələr, sözlərin tələffüz qaydalarına spesifik olaraq fikir verməliyik. Yəni, dinləmə sizə burada da kömək edəcək. Və nəhayət üçüncü punkt, dinləmə bizə dili şuraltı öyrənməkdə kömək edir. Yenə də qayıdıram ən çox dediyim məsələlərdən biri, uşaqlıq illərinizi xatırlayın. Biz dili səlis şəkildə danışmağı nə yazmaqla, nə oxumaqla, nə də ki, birbaşa olaraq danışmaqla öyrənməmişik. Biz çoxlu-çoxlu dinləmişik və nəticədə danışmışıq. Yəni, bu qısa olaraq listeningin bizə verdiyi birinci tələffüz, ikinci intonasiya, ritim və hecalar, üçüncüsü isə dinləmə bizə dili intuitiv öyrənməyə kömək edir. Bəs reading, bəs oxuma əhəmiyyətsizdirmi? Xeyr. Amma diqqət edin, biz oxumağa ilk dəfə 6-7 yaşından başlayırıq. Yəni, məktəb dövründə yaşayırıq. Nəyə görə? Niyə? Çünki oxuma, belə deyim, artıq öyrəndiyimiz bir dilin detalları barədə bizə məlumatlar verir. Məsələn, çox oxuyan insanın mütləq şəkildə qrammatikası çox səlis olur. Yəni, dinləmənin bizə verdiyi birinci fayda qrammatikamızı mükəmməlləşdirməkdir. Yəni, baxın, mütaliə edən insanlar, mütaliə etməyən insanlardan daha məlahətli danışır belə deyək. Onlar söz seçimini daha doğru edirlər. Onların, yenə qayıdıram, yəni, qrammatika nə dəsində? Mən həmişə deyirəm, dilin sanki bir sütunudur. Yəni, qrammatika sözləri ətrafında birləşdirir və cümlə yaradır. Biz bunu listeningdən zaten edirik, amma bizim məhəlli dildə gündəlik həyatda işlətdiyimiz cümlələr bəzən çox qırıntılı olur, bir fikri yarıda qoyub, o birisinə keçirik, qısa deyirik,
Yəni, amma reading belə deyil. Reading kitab dili olduğuna görə dil daha orada səliqəli şəkildə qoyulur. İkinci məqam isə mən hesab edən reading sizə orada kömək edəcək yazı qabiliyyətinizi artırmaqda. Yazı qabiliyyətini siz dinləməklə təəssüflər olsun ki, çox da artıra bilməyəcəksiniz. Amma reading desə siz konkret olaraq nəinki mənanı görürsünüz, bir də bütün cümlələrin, sözlərin bir-biri ilə nə şəkildə birləşdiyini yavaş-yavaş görə bilirsiniz. Belə deyək, istəyəndə pauza edirsiniz, bir cümlə yenidən oxuyursunuz, nəsə gəldi ki, dedik, getdi. Amma reading-də siz kontrol elədiyinizə görə artıq həmçində qrammatik hafızanı mükəmməlləşdirmək üçün gözəl bir fürsət əldə edirsiniz. Yəni, reading mənə görə sizə həm qrammatikanın mükəmməlləşməsində kömək edəcək, həm də yazı qabiliyyətinizin artırmasında. Oldu dostlar, hər birinizə uğurlar olsun.